Bismillahirrahmanirrahim. Merhametli ve rahimli olan Allah'ın adıyla mübarek Ramazan ayının demək olar ki son günlerini yaşayırıq. Bərəkətli, xeyir dolu olan, mənəvi nur dolu olan bu mübarek bir aydır. Sayılı günler qalıb demək olar ki bu ayın bitməsinə. İlk növbədə bütün müminler, müsəlmanlar, Azərbaycan xalqını salamlayıram. Allah tutulan oruc, namaz, ibadet itaatlerimizi kabul etsin. Allah şehitlerimize rahmet etsin inşallah. Mübarek Ramazan ayına baksaq, ümumiyyətlə dualarına, gündeli dualarına baksaq, ümumiyyətlə bütün Qur'an-ı Kerim'in ayet ve tefsirlerine, hadislerine baksaq, görürük ki Allah da Allah istəyir ki insan kamillik dərəcəsinə gedib çıxsın, günahlardan, haramlardan uzaq dursun. Məsəl üçün, götürək sub azanından şam azanına qədər ki, o şeylər ki, halaldır, Allah Taala onları həmən anda haram edir. Yəni ki, bu kimi şeylərdən sən gərək qorunasan. Hətta süfrə başında oturursan, iftara dəqiqələr qalır, saniyələr qalır. İnsan əl atıb yemək yemir. Nə üçün? Çünki Allah əmr edib ki, bu yemək hələ bu vaxtı sənə halal deyil, haramdır. Yəni insan öz nəfsini sıxır, boğur. Yəni ki bu cür Allah Taala insanı bir ay müddətində bu cür tərbiyələndirir. Psixoloqlar da, mütəxəssislər də ümumiyyətlə qeyd edirlər ki, hər bir insan bir ay ərzində istənilən pis vərdişi tərk edə bilər, əgər bir ay dözə bilsə. Mübarək Ramazan ayı da biz insanlara bunu öyrədir ki, günahlardır, haramlardır, bunlardan qorunmaq üçün hətta Allah Taala halal buyurulan yemək və içmək ki, halaldır, halal yeməklər ki var. O süfrədədir ki, gündüz vaxtı yemək olmaz, qadağandır, sənə bunu haram edirəm, orucun batil olar. Əgər insan halaldan çəkinirsə, sair aylarda, Ramazandan sonra sair iki aylarda özünü qoruyub, nəfsini kontrol edə bilib, haram və günahlardan rahat çəkinə bilər. Ümumiyyətlə, insan üçün Ramazan ayı nəfsinin boğulması, nəfsinin tərbiyələndirilməsi bir aydır ki, insan nəfsini tərbiyələndirə bilər bu bir aya içində. İnsan üçün ən qatı düşmən şeytandır. Ədubun mubin, mübarək Qur'an-ı Kerim deyir, açıq aşkar sizin bu düşməninizdir. İnsanın zahirdə düşməni Qur'an-ı Kerim işarə edir ki, şeytandır, iblisdir. O insanı cəhənnəmə tərəf, özünə tərəf sürükləyir. Və zahirdə olan insanı ilahi tərəfə, cənnətə tərəf sürükləyən isə peyğəmbərlərdir, imamlardır, ilahi xəlifələrdir. Bir tərəfdən insanın daxilində də insanı haqqa yola tərəf yönəldən, İlahi tərəfə yönəldən qüvvə var və batilə tərəf yönəldən də, şeytana tərəf yönəldən də qüvvə var. İnsanı haqqa tərəf yönəldən qüvvə əqil qüvvəsidir. İmam Musey Kazım əleyhissalam buyurur ki, əqil insanın daxilində olan bir peyğəmbərdir. Yəni əqil qüvvəsi. İnsanı şeytana tərəf sürükləyən, cəhənnəmə tərəf sürükləyən qüvvə isə nəfs qüvvəsidir. Nəfsin özü ümumiyyətlə bu barədə böyük, geniş söhbətlər olunub, kitablar yazılıb, cildlərlə kitablar yazılıb. İnsanın belə deyib, başına hər nə gəlirsə, nəfsinin ucubatından gəlir. Həzrət Əli Aleyhisselam buyurur ki, ölməmişdən əvvəl ölün. Yəni ki, ölməmişdən əvvəl ölün budur ki, nəfsinizi öldürün ki, kamala gedib çata bilərsiniz. Nəfs deyəndə alimlər bunu ruh kimi də qələmə verirlər, əqil kimi də qələmə verirlər, amma əqil və nəfs ayrı bir şeylərdir. Burada nəfs ki, şeytana qulluq edir, bu həmən nəfsdir ki, nəfsi əmmarə deyərlər. Nəfsin özü əslən 7 yerə bölünür, insanı günaha tərəf, harama tərəf, şeytana tərəf, itaatə tərəf aparan nəfsə deyərlər nəfsi əmmarə. Əmredici nəfs, yəni ki, şeytana tərəf əmredici bir nəfsdir ki, nəfsi buna əmmarə deyərlər ki, bu da çox təhlükəlidir. Şeytanın özünə ariflər bənzədirlər ki, bir məsəl üçün tülkiyə bənzədirlər, hiləgər bir tülkiyə bənzədirlər, insanla şirin danışır, hilə işlədir və birdən caynaq atır insana və insanı yaralaya bilir. İnsan təbii ki, zəif olsa, insana hücum da edə bilir, amma qaçıb gedir. Amma nəfsi əmmarə isə
vəhşi bir heyvana, yırtıcı bir heyvana bənzədilir. Şeytanın özü bu Ramazan ayında hədis-i şəriflərdə keçirilir ki, zəncirlənir. Onun ixtiyarı yoxdur ki, insanı günaha tərəf çəkə bilsin. Amma Ramazan ayında görürsən ki, cinayətlər var, oğurluqlar var, soyğunçuluqlar var, günahlar var. Bəs şeytan zəncirlənmişdir. Nə üçün şeytan zəncirlənibsə, bu kimi hadisələr də Ramazan ayında da baş verir. Digər aylardan belə də fərqlənmir. Buna səbəb şeytan zəncirlənsə də insanın o qəlbində olan nəfs ki var, nəfsi əmmara, bu ölməyib. Gərək insan bunu öldürməlidir. Bu həmən nəfs insanı pisliklərə tərəf sürükləyən bir qüvvədir. Mübarək Quran-ı Kərimdə, ayə-i şərifdə Yaqub peyğəmbərin dilində Yusuf surəsində buyurulur ki, Bismillahirrahmanirrahim. Qala bəl savvalat lakum anfusukum amran. Yaqub dedi ki, sizin öz nəfsiniz bu işi sizə vadar edib. O ki, Yusuf peyğəmbəri ki, quyuya atdılar, bu cür hilə işlətdilər. Yaqub peyğəmbər bildirmək istədi ki, sizin nəfsiniz bunu sizə vadar etdi. Və Yusuf surəsinin 53-cü ayəsində buyurulur ki, Bismillahirrahmanirrahim. İnnən nəfsə ləəmmaratu bissui illə rahimə rabbi. Rəbbinin rəhm etdiyi kəs müstəsna olmaqla nəfs-i əmmara pis işlər görməyi sizə əmr edər. Yəni, bu ki, nəfs ki var, pis işlərə insanı əmr edər. Ariflər bu cür deyək ki, nəfs-i əmmaranı, üzr istəyirəm, bir nəcis bir heyvana, itə bənzədiblər. İtin də növləri var. Yəni, hər itədə bu nəfs-i əmmaranı bənzətmək olmaz. Məsəl üçün, çoban iti var. Çoban iti mal qaranı, sürünü qoruyur. Yırtıcı heyvandan, canavardan, oğrudan qoruyur. Onu heyvanları müdafiə edir. Bunun demək olar ki, işi budur. Amma bu cür deyim ki, çoban itinin də bir xasiyyəti var. Sub namazına yaxın, mürgü tutur, yuxu tutur. Canavar da əsasən o vaxtı gedir sürüyə, yəni ki, parçalayır, aparır, qoyun quzunu aparır. Bir itin növü də var, ev itləri. Ev iti nədir? Evi, həyat bacanı qoruyur və insanın sahibini tanıyır. Öz sahibinə qarşı ikrah yaratmır, öz sahibini qapmır, üzr istəyirəm. Amma başqa biri gələndə ona qarşı xəbərdarlıq edir. Bu itin növünə də nəfs-i əmmaraya bənzətmək olmaz. Bir it də var ki, ov iti. Ov itlərinin səlahiyyəti budur ki, ovçu gedir, ovu vurur, həmən it də gedir, ovu gətirir, sahibinə verir. Və onun gətirdiyi şəriətə görə gətirdiyi həmən o heyvan ki var, quş ki var, sahibinə verir. O da pak hökmündədir. Baxım, yəni ki, zatən itin özü nəcis hökmündədir. Bir itin də növü var, çöl itləridir. Çöl itləri üçün fərqi yoxdur. Yəni, hər kəs nəsə bir ət atsa, nəsə bir çörə yasa, yeməsa, ona tərəf, məsəl üçün, qaçarlar. Yəni, bunların sahibləri yoxdur, sahibsiz olan itlərdir. Və bu cür itlərdə quduzlaşmış bir itlərdir ki, insana bəzən sürü şəkilində hücum edərlər, insana xəsarət yetirərlər. Nəfs-i əmmara da həmən bu itin, çöldə olan itlərin, sahibsiz olan itlərin hökmündədir. Yəni, bu formada aqil insanlar, ariflər buna bu cür bənzətmə veriblər ki, çox yırtıcı və zəhərləyici bir qüvvədir. Nəfsin başqa bir növü də var, nəfs-i ləvvamə. Allah-u Teala'nın yəni ki, buyurduqlarına itaət edən bir nəfsdir. Bəzən də Allahın buyurduqlarına itaət etmir, itaətdən kənar günahlar edir. Və buna baxmayaraq, insan peşman olur. Günah edəndən sonra peşmançılıq hissi çəkir. Buna vicdan da deyərlər. Bu insanı qınayan bir nəfsi, nəfs-i ləvvamə. Bir də var nəfs-i mülhimmə. Nəfs-i mülhimmə də nəfs-i ləvvamənin bir növ ona oxşardı ki, insanı əsasən tövbə etməyə, istiğfar etməyə, günahdan peşman olmaqlığa çəkən bir qüvvəli olan bir nəfsdir. Dördüncü nəfs-i növü isə nəfs-i mütməinnə. Nəfs-i mütməinnə, yəni əmin olunmuş, belə aram olunmuş nəfs mənasındadır ki, imana əsaslanan bir nəfsdir, imana sövq edən, imana tərəf yönəldən bir nəfsdir, bu qüvvədir. Yəni, mənəvi bir rabitə yaradır. İnsan ilə Allah arasında mənəvi bir rabitə yaradır. Buna deyərlər nəfs-i mütməinnə. Beşinci nəfs, nəfs-i radiyə.
yəni hər formada haqqa yönələn, Allahdan qafil olmayan nəfs deyərlər. 6-cı nəfsin növü isə nəfs-i mərdiyyə, yəni bütün varlığı ilə haqqın Allaha təslim olan, haqqa təslim olan bir qüvvədir. Allahın bəndəsindən razı olduğu bir nəfsdir. Yəni Allah da bu bəndəsindən razıdır. Necə ki, misal olaraq biz İmam Hüseyn əleyhissalamı götürə bilərik. Yəni ki, Allah da ondan razı idi, o da Allahdan razı idi. Mübarək Qur'an-ı Kerimdə, ayə-i şərifdə buyurur ki, İrci'i ilə Rabbiki radiyyətən mərdiyyə. Razı qalmış və razılıq qazanmış halda Rəbbinə tərəf yönəld. Yönəld. Rəbbinə tərəf dön. Yəni, İmam Hüseyn əleyhissalam öz əhli əyalını gətirdi, sahabələrini gətirdi, sahabələri şəhid olundu, övladları şəhid olundu, ümumiyyətlə, yaxınları, ailəsi əsir düşürüldü. Bütün bunların hamısını İmam Hüseyn bildi və bildi ki, bu bir imtihandır, Allah bundan razıdır bu işdən, ona görə dedi ki, ləbbek. Əgər Allah buna razıdırsa, mən buna ləbbek deyərəm. Yəni, Allahın razılığı varsa, mən buna ləbbek deyərəm. Yəni ki, bu İmam Hüseyn əleyhissalam, yəni ki, bu formada nəfs-i mərdiyyə, nəfs-i radiyyə, nəfs-i bir də var sonuncu nəfs, nəfs-i kamilə. Yəni bütün pisliklərdən uzaq olunmuş bir nəfsdir ki, bu da elə Əhl-i Beyt əleyhissalama aiddir. Əhsab surəsinin 33-cü ayəsində Allah təala buyurur ki, həqiqətən Allahın iradəsi olub ki, siz Əhl-i Beyti, yəni siz 5 nəfəri peyğəmbər Əmir əl-Müminin Həzrəti Əli, xanım Fatimə Zəhra, İmam Həsən və İmam Hüseyn, siz Əhl-i Beyti hər növ çirkinlikdən, yəni ki, uzaq tutsun, sizi pak qərar versin. Yəni, siz məsumsunuz. Əmir əl-Müminin Həzrəti Əli əleyhissalamı götürə bilərik ki, Həzrəti Rəsul Əkrəm Peyğəmbərimiz buyurdu ki, Həzrəti Əli eyni ilə qəssalın əlində olan ölü biri kimi, ölü bir cənaza kimi idi. Necə? Qəssal budur ki, insan dünyasını dəyişəndə apararlar, yuyata apararlar, yəni qəssal qusul verən şəxs buna qusul verər. Və o dünyasını dəyişənin ixtiyarı yoxdur ki, mənə bu cür suyuna qusul vermə, mənə bu cür qusul vermə, mən oturum belə qusul ver, mənə başqa cür qusul ver. Bunun ixtiyarı bunun əlində deyil. Onun bütün ixtiyarı qusul verənin, yəni ki, qəssalın əlindədir. Peyğəmbər də buyurdu ki, Həzrət Əli də bu cür formadaydı. Allah Taala hər nə istəyirdi ki, Həzrət Əli o cür olsun, Həzrət Əli də bu cür idi. Haram olan yerdə olmasın, Həzrət Əli yox idi. Halal olan o yerdə olsun, Həzrət Əli oradaydı. Kafirləri cəhənnəmə vasil etsin, Həzrət Əli orada birinci idi. Elmdə vacib idi, Həzrət Əli orada birinci idi. İmanda Həzrət Əli birinci idi. Yəni, Allah Taala onu nə cür görmək istəyirdisə, kamil insan nümunəsi nə cür idisə, Həzrət Əli o formadaydı. Bu da nəfs-i kamilədir ki, mübarək Ramazan ayı yenə də qeyd etmək istəyirəm ki, sözümün əvvəlində də qeyd etdim, sonunda da yekunlaşdıraraq qeyd etmək istəyirəm ki, insanın nəfsini kontrol edilməsi, insanın nəfsinin ümumiyyətlə tərbiyələndirilməsi baxımından ən gözəl fürsətli mübarək bir aydır ki, Allah Taala cəmi dualarımızı, orucumuzu qəbul etsin ali dərəcədə, Allah Taala gələn günlərimizi xeyrə bədəl etsin. Və salamun aleykum və rəhmətullahi və bərəkətuh. 24-cü günün duası. İlahi, bu ayda səndən səni razı salacaq şeyləri diləyirəm. Səni incidəcək şeylərdən sənə pənah gətirirəm. Bu ayda məni sənə itayət etməyə, sənə asilik etməməyə müvəffəq etməyini diləyirəm. Ey diləyənlərə səxavət göstərən Allah!